Bu dəfə də boğçamızdan Goranboy adətləri çıxacaq. Gəldi çatdıq oğlan evinə. Oğlan evi harada yaşayır? Yeni Beşli qəsəbəsində. Axırıncı kursda qərara gəldim ki, 18 yaş tam olduqdan sonra qaçdım elə. İndi bu xanım da deyir ki, əslində mənə şirinliyin əmər düşür ki, mən bu gəlini bu müddət ərzində saxlamışam və burdan çıxır.